Ümumiyyətlə, İslam dinində bilirsiniz ki, məzhəb deyən bir anlayış yoxdur. Bunlar tarixi zərurətdən sonradan yaranmış məsələlərdir. Məsələn, ölkəmizdə də şükür Allaha ki, tolerantlıq mühiti hökm sürür və bu tarixən də bu cür olub. Ancaq son dövrlərdə, bu internet əsrində, müasir dövrümüzdə digər və yaxud da ki, müəyyən ölkələrin xarici təsirləri nəticəsində məkirli niyyətləri və yaxud da hansısa bir məram məqsəd siyasi məqsədlərin nəticəsində ölkəmizə də müəyyən sızıntılar, təsirlər baş verir və haradasa müəyyən mənada bu məzhəblərin biruzə verməsi, məzhəbçilik toxumlarının düzəlməsini hiss edirik. Və bu da əsasən məscidlərdə namaz qılarkən, müxtəlif ayinlər yerinə yetirilərkən təzahür edir. Ona görə mən təklif edərdim ki, bunun nümunəsi də Azərbaycanda var və İslamın təməlində də bu cürdür. Məscidlərimiz məzhəblər üzrə bölünməsin. Yəni, bütün məscidlərimizdə bu məzhəbin nümayəndələri birlikdə namaz qılsınlar, birlikdə ibadət etsinlər. Buna nümunə olaraq, məsələn, müşahidə etdiyimiz Heydər məscidini göstərmək olar ki, orada mövcud olan Azərbaycanda ənənəvi məzhəbin, İslam məzhəblərinin nümayəndələri həmişə birlikdə namaz qılırlar. Müxtəlif vaxtlarda da həmin, deyək ki, namaza öncülük edən şəxslər, öndərlik edən şəxslər bir dəfə bir məzhəbin nümayəndəsi olur, bir dəfə başqa məzhəbi. Mən təklif edərdim ki, bu rayonlarımızda və Bakı şəhərinin bütün məscidlərində tətbiq edilsin. Çünki Allah qatında bilirsiniz ki, insanların nə məzhəbinə görə, nə başqa bir irqinə görə, başqa bir məsələyə görə ayrımçılıq məsələsi yoxdur. O baxımdan Azərbaycan Respublikasının qanunvericiliyində də vətəndaşların bərabərlik hüququ var və hər nə qədər din dövlətdən ayrı olsa da Azərbaycanda məslək azadlığı, vicdan azadlığı var və bu baxımdan da gərək bunu vətəndaşlarımız özləri də nəzərə alsınlar ki, necə ki cəmiyyətdə, həyatda, toy şənliklərində, digər mərasimlərdə biz məzhəb, millət fərqi qoymuruq, deyək ki, hansısa bir kriteriyalara görə insanları aşağı-yuxarı təbəqələrə bölmürük və necə olur ki, Allaha ibadət edəndə biz fərqli-fərqli, deməli, yönlərə durub namaz qılırıq. Bu baxımda mən hesab edirəm ki, bu düzgün məsələ deyil, Allah qatında bütün müsəlmanlar bərabərdir və bu düzgün də yaxşı təsir bağışlamır ki, bir məsciddə bəzən mən müşahidə etmişəm ki, 2-3 hissəyə bölünərək məzhəb nümayəndələri fərqli-fərqli namazlar qılırlar. Bu doğru düzgün deyil. Madam ki, bizim Allahımız birdir, eyni Allaha sitayiş edirik, eyni dinə inanırıq, eyni kitaba etiqad edirik. Ona görə də qibləmiz də eynidir, ona görə məscidlərimiz də bir olmalıdır və bütün müsəlmanlar da, Azərbaycan vətəndaşları da bir mənalı şəkildə birlikdə öz ibadətlərini həyata keçirməlidir.